Bismillahirrahmanirrahim. Kürdemir. Namaz yerini gedirik axtarmağa inşallah. Bağışlayın, burada namaz otağı hardadır bilmirsiniz. Aha, çox sağ ol. Bismillah, Kürdəmir. Namaz otağı. Dua evi. Maşallah, lə quvvət ilə bilə. Bismillahirrahmanirrahim. Maşallah. La quvvete illa billah. Allah razı olsun. Əuzu billahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim. Allaha sığınırıq. Lənət olunmuş şeytanın şərindən. Rəhimli, mərhəmətli Allahın adı ilə. Elhamdülillahi rabbil aləmin. Həmd şükür olsun Allaha alimlərin Rəbbinə. Ər-Rahmanirrahim. Rəhimli, mərhəmətli olana, Məliki yəvmiddin, haqqı hesab qiyamət gününün sahibinə, İyyəkə nə'budu və İyyəkə nəstəyin, Ya Allah, yalnız sənə ibadət edirik və yalnız sənə dua edirik. İhdinə sıratəl müstəqim, bizi Quranda buyurduğun haqq, düz yol və yönəl, sıratəl ləzinə ənəmtə aleyhim, nimət verdiyin, xoşbaxt etdiyin kəslərin yoluna, qayr-i məqzubi aleyhim, vələ dalin, azmışların, haqq yoldan azmışların, sənin qəzəbə duçar olmuşların yoluna yox.